15-ci sənədə tolgən insanlar haqqıda. 15-ci sənəsdə tolgən insanlar sardarlik qabiliyyətiga ega, qat'i və qaysar, mənsəb parastırlar. Əgər uzunu uzu biraz tiyib durması, o halda ertəmi keçmi, cəhli tez və təcəng zalim yaylanadı. Bu mahir, hiləgər, qazablangan insanlı öz işlərini hal qilish üçün başqaradı. Onu asanlıqca öz ixtiyarıga boysundura aladı.